Hörmətli tele internet dinləyiciləri, sizinlə növbəti görüş üçün məmnuniyyətimizi bildiririk. Bizim bugün də sizinlə bölüşməli olacağımız yeni bir mövzu. Gürcüstanda Azərbaycan dilli məktəblərlə bağlı olan mövzu ətrafında biz fikirlərimizi sizinlə bölüşəcəyik. Bu yaxınlarda Gürcüstanın barış və vətəndaş bərabərliyi məsələləri üzrə Dövlət Naziri Parta Zakareşvili cənabları Gürcüstanda fəaliyyət göstərən Azərbaycan dilli məktəblər heç vaxt bağlanmayacaq mövzusu ilə mətbuatda çıxış edibdir. Bu, nazirin bu mövzuda çıxışı bir tərəfdən ürək açandır ki, hal-hazırda imperiya dağıldıqdan sonra hal-hazırda qalan 120 məktəbimiz ümid verici bir hal olur ki, nazir tərəfindən bu məktəblərin bağlanması artıq dayandırılıbdır. Amma digər tərəfdən bu məktəblərimizin Sovetlər Birliyi dağıldıqdan sonra, yəni imperiya dağıldıqdan sonra bizim məktəblərin keçdiyi həyat yoluna qısaca olaraq bir nəzər salaq. Onu da xatırladım ki, imperiya dövrün dağılmağa yaxın Gürcüstanda yaşayan azərbaycanlıların Dumanis, Bonis, Marniol, Qardaban, Qaxetiyada, Sağırca, Telav və Lagadeyx, Tbilisi, Rustavi şəhərlərində 183 məktəbimiz mövcud idi. İmperiya dağıldıqdan sonra bu məktəblərin aqibəti necə oldu, necə həyat yolu keçdi və bu günlər necə oldu ki, 120 məktəb qaldı. Ona görə də faktiki olaraq dəqiq məlumatları xronoloji olaraq sizin nəzərinizə olduğu kimi çatdırmağı məqsədə uyğun hesab edirik. Ona görə ki, həmin bu söyləyəcəyim dəqiq faktlar vaxtı ilə Gürcüstanda ictimaiyyətə, elə də məktəb rəhbərlərinə, müəllimlərinə mətbuatda, deməli, bu məsələ faktik sənədlər əsasında araşdırılmış və Gürcüstanda məktəblərin Maarif qəzetində bu faktlar söylənmişdi və çatdırılmışdı. Ona görə də biz araşdırma nəticəsində Gürcüstanda 183 məktəbin bu günə qədər keçdiyi həyat yolunda hər 10 ildən bir biz analitik analiz aparmışıq. Həmin analitik analizdə, yəni 1989-cu ildən artıq imperiya dağılmaq dövründən başlayaraq, 89-cu ildə, 99-cu ildə, 2009-cu ildə, yəni hər 10 ildən bir analitik analiz apararaq, istər məktəblərin durumu, istər məktəblərdə çalışan müəllimlərin vəziyyəti və sayı, eləcə də məktəblərdə oxuyan şagirdlərin sayı haqqında dəqiq analitik, deməli, rəsmi sənədlər əsasında apardığımız yekun qəzetdə ictimaiyyətə çatdırılmışdı. Ona görə də faktiki olaraq nazirin bu günləri səsləndirdiyi ki, Gürcüstanda Azərbaycan dilli məktəbləri bağlanmayacaq sözünə necə bir karant olub-olmadığını indi özümüz söylənən faktlardan nəticə çıxarırsınız. Keçək əsas faktlara. 1989-cu ildə, deməli, Gürcüstanda Marniol, Kvareli, Bonisi, Dmanisi, Qardabani, Lagadeyx, Sağırca, Telav, Calqa, Ağbulaq, Rustavi şəhər və rayonlarında 1989-cu ildə deməli, məktəblərin sayı 183, müəllimlərin sayı 6922, şagirdin sayı isə 49805 nəfər olmuşdu. Yenə xatırladıram, 1989-cu ilin sonunda məktəblərimizin sayı 183, müəllimlərin sayı 6922, şagirdlərin sayı 49805 olmuşdu. 10 ildən sonra, yəni 1999-cu ildə vəziyyət necə dəyişmişdi? Nəzər salaq. 1999-cu ilin sonunda 183 məktəb, 167 məktəbə enmiş, müəllimin sayı 6922-dən 4481-ə enmiş, şagirdin sayı isə 45805-dən 35908-ə enmişdi. Sonrakı
artıq 10 ildə, yəni 2009-cu ildə, yəni 1989, 1999 və 2009-cu ildə vəziyyət necə olmuşdu? 2009-cu ildə Gürcüstanda Azərbaycan dil məktəblərinin sayı 124 olmuşdu. Müəllimin sayı 3777, şagirdin sayı isə 29.184 olmuşdu. Yəni 1989, 1999, 2009 aparılan tədqiqat, analitik araşdırma nəticəsində ilk dəfə olan məktəblərimizin sayıyla 2009-cu ildə məktəblərimizin sayı 183-dən 124 imiş, müəllimin sayı 6922-dən 3777-yə inmiş, yəni 50% azalmışdı müəllimin sayı. Milli kadrdan gedir söhbət. Şagirdin sayı 49805-dən 29184-ə inmişdi. Bu məktəblərin bağlanmasında bir sıra obyektiv və subyektiv səbəblər mövcuddur. Təbii ki, məktəblərimiz ölkədəki siyasi və iqtisadi durumla əlaqədar olaraq məktəblərimizə də bu vəziyyət təsir etmişdi. Söylədiyim kimi, müəllimlərin sayının 6000 nə qədərdən 3000 nə qədər enməsi təbii ki, bu göz qarşısındadır. Ölkədə vətəndaşların işsiz qalması, iqtisadi cəhətdən durumunun aşağı vəziyyətə düşməsi məcburiyyət qarşısında qalmışdır. Digər ölkə vətəndaşları kimi azərbaycanlılar da dolanışıq üçün bu və ya digər məkanlara, Azərbaycana, Rusiya, elə də Türkiyə getməyə. Təbii ki, gedən valideyn özünlə bərabər öz ailəsini və uşağını da aparmışdı. Bu, qaçılmazdır. Bu, olduğu kimi olan faktdır. Yəni, deməli, hər hansı bir valideyn özü getdisə, sonradan öz ailə üzvlərində tapdığı iş yerindən dolanışına əlaqədar olaraq, ailə üzvlərində uşaqlarını aparıb, çalışdığı işgüzarlıq yerində məktəbdə oxutmağa və ya digər işlə məşğul olmağa başlamışdır. Birinci növbədə bizim məktəblərimizin bu günə düşməsinin səbəbi valideynlərimizin, yəni Gürcüstanda iqtisadi durumun, siyasi keçid dövründə siyasi durumun və iqtisadi çətinliyin və işsizliyin əsas səbəbi olmuşdur ki, bizim məktəblərimizin sayı həm azalmağa doğru getmişdi, həm müəllimlərimiz digər vətəndaşlar kimi ailəsini dolandırmaq üçün uşaqlarını da götürüb getmişdi və nəticədə bu müəllimlərə də təsir etmişdi, müəllim də valideyndir, valideyn də aldığı maaş onu qane etmədiyinə görə, çətin vəziyyətdə qaldığına görə və digər sahə adamlarla müqayisədə olduqca kritik bir vəziyyətdə qaldığına görə müəllimlər də öz doğma məktəblərinə və kəndindən öz uşağını götürüb getmişdi. Birinci növbədə bizim Azərbaycan dilli məktəblərimizin bu günə düşməsinin səbəbi miqrasiyanın yaranması oldu ki, bizim 183 məktəb 2009-un statistikasına görə 124 olub. Amma hal-hazırda isə 2015-ci ilin bu sentyabrinə qədər 4 məktəbdə bağlanıbdır, 120 məktəb qalıbdır. Yəni, buradan aydın olur ki, birinci növbədə bizim məktəblərimizin səbəblərinin obyektiv tərəfini axtarsaq, əgər doğru dürüst obyektiv tərəfini axtarsaq, ölkədə Sovetlər Birliyi dağıldıqdan sonra siyasi qarşılığın, siyasi durumun və iqtisadi çətinliyin, işsizliyin tam özünü göstərməsi məktəblərimizdə, məktəblərin çalışan müəllimlərə ilə valideynlərə təsir etmişdi və nəticədə bu günləri vəziyyət gəlib bu yerə çıxmışdı. Digər tərəfdən bir məsələni də aydınlaşdıraq ki, mənim bu subyektiv tərəfi necədir? Mən obyektivliyi bunda gördüm ki, birinci növbədə bu fakt göz qarşısındadır, ona görə ki, farklı gərək olduğu kimi deyəsən ki, bizim Gürcüstanda 205 Azərbaycan kəndi var. Təbii ki, Sovet dövründə o kəndlərdən bəzilərinin adı dəyişdirilmişdi və sonra da imperiya dağılıqdan sonra kütləvi olaraq bonusu da 31 kəndin adı dəyişdirilməsi, digər bölgələrdə də müəyyən dərəcədə və bu artıq bu ad dəyişmə vəqəti olaraq belə adlandıraq dayansa da, bu da məktəblərimizin vəziyyətinin digər tərəfi bu cürə bağlanmasının
bir tərəfdən yaranmış siyasi, iqtisadi vəziyyət, işsizlik olduqsa da, digər tərəfdən təhsil sahəsində gedən bir sıra islahatların da səbəbi olmuşdur. Təbii ki, əsas ikinci bir tərəfi bu məktəblərimizin bağlanmasında haqsızlıqlar da ortaya çıxdı. Gürcüstan dövlətinin həyata keçirdiyi bir sıra qanunlar içərisində təhsil sahəsində də islahatlar başladı. Təhsil sahəsində də yeniləşmə, müasir həyatla əyaqlaşma, modernizasiya həyata keçirildi ki, deməli, məktəblərdə oxuyan uşaqların sayına görə məktəbin maliyyə balansı müəyyənləşdirilsin. Belə bir qanun həyata keçirilərkən bizim bəzi məktəblərimiz, hansı ki, ibtidai məktəb, uşağın sayı az idi, eləcə natamam orta məktəb, eləcə orta məktəb adlanırdı. Uşağın sayı az olduğuna görə uşağa illik təhsil haqqı məktəbin ümumi şagirdinin sayına görə maliyyələşdirmə prosesində bu özünü doğrultmadı. Bir sıra məktəblərimiz və bu məktəblərimizin özünü doğrultmadığına görə müvəqqəti olaraq bir müddət bölünməz fond, Maarif Nazirliyinin bölünməz fondu hesabına maliyyələşdirildisə də həmin bu məktəblərimizin bir qismi və nəticədə bu uzun müddət davam edə bilmədi. Ona görə ki, dövlət büdcəsindən özünü maliyyələşdirə bilməyən məktəblərə əlavə pulun ayrılması digər sahələrə də mənfi təsir göstərdiyindən Təhsil Nazirliyində, elə də dövlət strukturunda bu özünü maliyyələşdirə bilməyən, sayca az olan, amma məktəbin strukturu, mexanizmi yerində qalmaqla yaranmış vəziyyəti aradan qaldırmaqdan ötəri, deməli, az sayılı uşaqları, az sayı olan məktəbləri, uşağı az olan məktəbləri qonşu məktəblərdən birləşdirmək, onların ünvanının ləğv olunması məsələsi ortaya çıxdı. Təbii, o da belə bir məsələ də var idi ki, heç olmasa hər hansı bir məktəbdə uşağın sayı azdırsa, qonşu məktəblə onu birləşdirəndə onun ünvanı ləğv olunur, qonşu məktəblərin ünvanında adlanır. Aradakı məsafə ən azından heç olmasa 7-8 kilometr olmalıdır. Əgər o 7-8 kilometr məsafədən artıq olanda həmin məktəb bağlanmamalıydı. Amma əfsuslar olsun ki, bax, ikinci bizim məktəblərin bağlanmasında bu məsələyə düzgün riayət olunmadı. Bizim məktəblərimizin bir qismi də bax, bu nöqtə nəzərdən, birləşdirmə nöqtə nəzərindən deməli, bu məktəblərin bağlanmasına aparan amillərdən biri oldu. Keçək bir neçə fakta ki, bu nə dərəcədə düzüldü, harada özünü düzgün doğrultdu, harada özünü düzgün doğrultmadı. Yəni, bu voucher qaydasıyla hər şagirdə illik təhsil haqqı məktəbin şagirdinin sayına görə məktəbin ümumi balansını qani etmədiyindən bağlanmalı olub və qonşu məktəblərə ünvanla birləşdirilik prosesi necə həyata keçirildi? Bu momentdən, vəziyyətdən istifadə edərək bu da haqsızlığa yol verildi. Gəlin bir neçə konkret fakt söyləyək. İkinci Kosalı məktəbi ilə birinci Kosalı məktəbi Qardaban Mağnaul rayonunda arada 2 kilometr məsafə yoxdur. Bəlkə də heç 1 kilometr də yoxdur. Çünki arada bir çay körpüsü var. İkinci Kosalı ilə birinci Kosalının arasında. İkinci Kosalı məktəbinin şagird kontingentinə, müəllim kontingentinə və onun binasının tam yeni müasir Avropa standartlarına uyğun təmir olunub, kompüter sinifin digər ləvazimatlarla, texniki vasitələrlə təmin olunması çox mühüm bir əlamətdar hal kimi bugün hamının nəzərindədir. Amma əfsuslar olsun ki, həmin ikinci Kosalı məktəbini birinci Kosalı məktəbindən birləşdirdilər və ikinci Kosalı məktəbinin ünvanı ləğv edildi. Yəni, burada tam mənada haqsızlıq oldu. Bu proses 2008-ci ildə həyata keçirildi. Bu prosesin həyata keçirilməsində biz şəxsən məşğul olduq, o haqda prezidentə də, o dövrki prezident Mixail Saakaşviliyə də, baş nazirə, eyni zamanda təhsil nazirinə, Mağnaul rayon rəhbərliyinə, ictimaiyyətə, televideniyada bu məsələ işıqlandırıldı, böyük haqsızlığa yol verildi. Lakin o məktəbin bağlanması elə bir
deməli, sadə və özü də düşünmüş formada rayonun resursu mərkəzinin rəhbərliyi tərəfindən həyata keçirildi ki, onu geri qaytarmaq bu gün də mümkün deyil. Amma əgər biz bu günləri hər hansı bir baxış keçirsək, 2-ci Kosovalı məktəbinin mexanizmi, orada gedən şagirdin, müəllimin və məktəbin ümumi mexanizmi 1-ci Kosovalı məktəbindən çox-çox üstündür. Və yaxud da Bolnis rayonunda Müşeyvanı məktəbi. İki mərtəbəli gözəl formaya malik olan, gözəl yaraşığa malik olan binadır. Həmin məktəb digər məktəbə birləşdirildi. Arada 8-9 kilometr məsafə var idi. Birləşdirildiyi məktəbin ümumi forması məktəbə də oxşamır. Xarici görünüşü. Bunun böyük bir mənası var, estetik bir vidi olmalı məktəbin. Amma Müşeyvanı məktəbi, Dəllər məktəbi, az ki, əvvəlki adı Dəllərdir, indi sonra onun adı Müşeyvanın dəyişiklifdir, kəndin adı, məktəbin də adı. Deməli, Dəllər məktəbi, yəni indiki adını desək Müşeyvanın məktəbi xarici vidinə görə də, daxili aləminə görə də və müəllim şagird potensialı öz-özünü təmin edirdi. Və necə oldu ki, bu aradakı məsafə başqa məktəblə birləşdirərkən, aradakı məsafə normadan artıq olduğuna görə və özü də bu məktəbin bütün texniki vəziyyəti çox yaxşı olduğuna görə bu məktəb başqa bir məktəbə birləşdirildi, onun ünvanına. Və həmin məktəbin özünün istər daxili və istər xarici vidi, görünüşü heç onu qani etmir. Yəni, burada da haqsızlıq oldu. Digər bir amili deyək. Bolnis rayonunda deməli Həsən Xocalı məktəbindən Daşıqullar məktəbi, yəni bu iki kənd bir yol üstündə, Dımanisə gedən yol üstündədir və özü də qarışıqdır. Arada heç bir sərhəd də yoxdur. Yəni kəndlər qarışıqdır. Daşıqullar məktəbinin binası böyük idi. Amma Həsən Xocalı məktəbinin binası yolun qırağında köhnə oktyabr inqilabından sonra tikilmiş binə idi və artıq onu öz qüvvəsini itirmişdi. Bu məktəbin təzə binası da yox idi. Bu Həsən Xocalı məktəbinin Daşıqullar məktəbinə birləşdirmə problemi ortaya çıxdı. Bu vaxtda dövlət strukturlarında ciddi iş aparıldı. Amma əfsuslar olsun ki, elə alınmadı. O məktəbin direktoru Ramiz müəllim, elə də digər Aqsaqqal Xalit müəllim, digər də sağlam qüvvələr tam mənada o məktəbi Daşıqullar məktəbinə birləşməyə qoymadı. Əksinə, məktəb özünün 9 illik ünvanını saxlamaq şərtində eyni zamanda yeni korpus tikildi. Köhnə məktəbin yanında yeni korpus tikildi və məktəb indi özü fəaliyyət göstərir. Deməli, buradan belə nəticə çıxır ki, Gürcüstanda Azərbaycan dilli məktəblərin bağlanmasında obyektiv subyektiv səbəblərdə haqlılıq və haqsızlıq mövcuddur. Haqsızlıq onun ibarətdir ki, danışdığım, göstərdiyim faktlara görə çoxlu belə faktlar saymaq olar, sadalamaq olar. İstər Dimanisdə, istər Bolnisin özündə, Mağnoğlu'da, Qardabanda, digər bölgələrdə. Bu da, deməli, hansı məktəbin rəhbərliyində sağlam düşüncə, milli qürurluq, milli mövqeylik, özünün milli bir azlıq kimi onun təhsilində verilən hüquqları bilən rəhbərlik özünün məktəbinin ünvanını, özünün məktəbinin gələcəyini qoruyub saxlaya bildi. 2005-ci ildə ümumi təhsil haqqında Gürcüstanda qanun qəbul edildi və 8 aprel 2005-ci ildə prezident tərəfindən bu qanun təsdiqləndi. Müəllimlərimiz bu qanundan xəbərsiz oldu. Yəni, bu mənada xəbərsiz oldu ki, bu qanunun hələ ilk layihəsi ictimaiyyətə, müzakirəyə göndərilərkən gürcü variantı oldu və məktəblərdə bu qayda olaraq həmin o qanun layihəsindən tanış olub, rəsmi fikirləri bildirmək üçün rəsmi protokollar rəsmiləşdirilib və qanun hazırlanan şöbəyə göndərilirdi. Onda bizim məktəb direktora və məktəb pedagoji kollektivləri, yəni söhbət Azərbaycan dil məktəblərindən gedir, həmin qanunun o layihəni sadəcə olaraq kağız üzərində
protokollaşdırdı və onun içərisində nəyin düz və nəyin səhv olduğunu və yaxud da milli azlıq kimi Azərbaycan dilli məktəblərlə bağlı kadr məsələsi, digər məsələləri saf çıxış etmədən, fikirlərini yazmadan birbaşa protokol yazdılar ki, bəyənirik. Bəyənirik yazıldılar. 2005-ci ilin 8 aprelində bu qanun qüvvəyə mindi. Arxasınca 2006-cı il aprel ayında milli azlıqlarla bərabər bağlı Gürcüstanda Avropa Şurasının milli azlıqlarla bağlı qəbul etdiyi qanunu Gürcüstan dövləti qəbul edərək parlamentdə ratifikasiya etdi və hüquqi status verərək 2006-cı ildə bu qanunu qəbul etdi, beynəlxalq qanun kimi. Bu beynəlxalq qanunda, milli azlıqların təhsilat dair məsələlərlə olan bu qanunda milli azlıqlara verilən hüquqlar mövcuddur. Milli azlıqlara verilən hüquq təhsil, onun mədəniyyəti, dili, tarixi, coğrafiyası və s. tam mənada özünü burada açıq-açıq göstərir və bu qanun Gürcüstan dövlət tərəfindən beynəlxalq qanun kimi qəbul edilibdir. Çox əfsuslar olsun ki, bu gündə hələ bizim Azərbaycan dili məktəblərdə pedagoji müəllim kollektivləri bu Ramuçin konvensiyanın təhsilat dair milli azərbaycan haqqında olan bəndlərin, ələxsus 13-cü bəndi, eləcə də bu ümumtəhsil haqqında olan qanunun 3-cü, 4-cü, 5-ci bəndlərini yanaşı qoyub, necə əks vəhdət təşkil etdiyini bu günə qədər saf çıxış etməyiblər. Yəni, açıq desək, bizim məktəblərimiz də işləyən müəllimlərimiz müasir həyatla əyaqlaşıb, gündəlik mətbuatla, dövlətin qəbul etdiyi qanunlarla və ölkə daxili beynəlxalq qanunlarla sistematik müəllim deyilən qurum ciddi məşğul olmur. Ciddi məşğul olmadığından da istənilən anda bizim istənilən məktəbin düz və ya əyri qanun və qeyri-qanunu əsaslandırılıb o məktəbin bağlanması prosesi gedir. Bugün Nazir Pata cənabları çıxış edir ki, Gürcüstanda fəaliyyət göstərən 120 məktəb heç vaxt bağlanmayacaq. Bu, onun dediyi sözlərdir. Atanın dediyi sözlərdir. Bəli, bu nazir bugün belə deyir. Karant varmı ki, bu məktəblər bağlanmayacaq? Və yaxud da olduğu kimi qalacaq? Və gələcəkdə nəticə necə olacaq? Bəli, bir tərəfdən mən də artıq qəbul edirəm ki, bəli, bağlanmayacaq, 120 məktəb yerində qalacaq. Amma vəziyyətə baxın, vəziyyət necə olacaq? Gəlin görək, bugün də bizim Azərbaycan dil məktəblərimizdə durum necədir? Durum olduqca kəskin və ciddidir. Söylədiyim kimi, son 30 ildə 1989, 1999 və 2019, yəni 3-cü, 4-cü dəfə istatistika aparılacaq, 10 ildən bir. Bu dövrdə bizim məktəblərdə çalışan milli kadr məsələsi nə vəziyyətdədir? Bir var ki, məsələni biləsən, içində olasan, danışasan. Bir də var ki, bilməyəsən, kimsə sənə danışa, sən qulaq asasan və bildiyin kimi, qəbul etdiyin kimi başqasına danışasan. Bu artıq tamam ayrı bir yanlış fikir olur. Amma işin içində olub, özün gözünlə görüb, içində hərəkət edib, hər gün o proseslərin şahidi olub, danışanda bu ayrı bir məsələdir. Mən də bu hadisələrin içərisində olan 43 il fasiləsiz 72-ci ildə bu günə kimi fasiləsiz olaraq bu sahədə işləyib, son 20 il isə bölgədə Gürcüstanda olan 205 Azərbaycan kəndinin ilk əvvəldən 183-dən başlayıb bu günə qədər gözümün önündə gedən proseslərin içində addımlayan bir şəxs kimi mən bunu deyirəm ki, bu günləri bizim məktəblərimiz çox kritik bir vəziyyətə düşübdür. Milli kadr məsələsi. Ramuçin konvensiyanın təhsilat dair bölməsində milli kadr hazırlanma prosesi tam ortaya qoyulur. Hər hansı milli azlıq hansı ölkədə yaşayırsa, o ölkənin rəhbərliyi milli azlıqların, məktəbləri üçün milli kadr hazırlamaq prosesini həyata keçirməlidir.
Eyni zamanda həmin milli kadrların maarifçilik istiqamətinə yönəlmə prosesini eyni zamanda bugünkü duruma görə məktəblərdə istiqamətləndirilməlidir. Gəlin görək bu günləri bizim məktəblərimizdə məktəb direktoru işləyən 40 ildən, 30 ildən, 25 ildən, 50-ə yaxın işləyən məktəb direktorlarımız imperiya dağıldıqdan sonra təhsil sahəsində, orta məktəblərimizdə, yəni bizim milli məktəblərimizdə işləmək üçün hər hansı kadrları məktəbin 10-cu, 11-ci, 12-ci siniflərindən profil üzrə istiqamətləndirib onların təhsillə bağlı müəllimlik istiqamətinə hansı məktəb direktoru bu funksiyanı yerinə yetirib və kömək edibdir? Heç biri. Onlar bizə şey gözləyirlər. Mən onların hər birindən dəfələrlə söhbət etmişəm, dəfələrlə bizim görüşümüz olub, salam kəlamımız var, arada böyük hörmət var. Amma buna baxmayaraq, məktəb direktorları sadəcə olaraq bir funksiyanı yerinə yetirirlər. Təbii ki, onlar mənim düzgün başa düşürlər. Onlar gözləyirlər ki, çağırıb onlara deməsinlər ki, səni məktəb direktorundan azad edirəm. Belə olan halda gözünün qabağına bir ekran gətirir. Məktəb direktorundan azad olunacaqsa, maaşından olacaq, vəzifədən gedəcək, kreslo bir daha olmayacaq. Məcburdur qarşıdakının dediyini, yuxarı təşkilatının dediyini yerinə yetirsin. Biz bunu qəbul edirik, yuxarı dediyini qəbul etməlidir. Amma hansını, necə? Son vaxtda bizim məktəb direktoranı attestasiyadan keçməyibsən, imtihanından keçməyibsən, keçə bilməyirsən, dil bilməyirsən bu kimi söhbətlərlə bir növ elə bir ki, baskı altında saxlayaraq onlara yuxarı təşkilatları öz istədiklərini yeridirlər və onlar da qəbul edərək kollektivə yeridirlər. Bir növ məktəb direktorları yuxarıların göstərişinlə siyasi amillər üçün bir rıçaqa çevrilibdir. Bu gizli deyil. Parlament seçkisi, prezident seçkisi, yerli idarə, bələdiyyələrə seçkilərdə onların qüvvəsindən, onların verilən tapşırıqdan istifadə olunur və onlar müəllim kollektivlərini istər-istəməz onların yuxarının göstərişini yerinə yetirir. İndi deyə bilərsiniz ki, təbii dövlət idarəsində çalışan hər hansı rəhbər yuxarının tapşırığını yerinə yetirməlidir. Biz bunu qəbul edirik. Baxıq, harada və necə? Birincisi, məktəblər siyasi ambisiya, siyasi meydanı deyil. İkincisi isə bizim məktəb direktorları açıq deyək, hamısı kreslo bazdır. Kresloda ötəri nə deyilir, onu yerinə yetirirlər. Çox nadir məktəb direktorlarına mən rast gəldim ki, bugünə qədər ki, onların özünü sərbəst sözü və yaxud da sərbəst düşüncəsi olsun və dediyini həyata keçirsin. Mən buna rast gəlmədim. Gəldiyim vaxtda da o da müəyyən bir vaxtdan sonra yenidən yuvarlanır, deyilənləri yerinə yetirməyə başlayır. Bu öz yerində. Digər tərəfdən bu kadr məsələsi. Mən Cənab Patanın dediyi sözə ikinci bir tərəfini izah etmək istəyirəm. Bəli, Cənab Pata, sən düz deyirsən ki, məktəblər bağlanmayacaq. Artıq siz də nəticə çıxartdınız ki, məktəblər bizə lazımdır. Bu durumda, yəni bugünkü günü 120-yə gətirib çıxartdıq, 63 məktəb bağlandı, 120 məktəb qaldı, indi bu məktəbləri saxlayaq, bağlanmayacaq. Özə qəti deyirsən ki, bağlanmayacaq. Bəli, bağlanmayacaq, mən də sənə şərikəm. Amma bunun arxasında nə durur? İndi bu arxasında nə durur, mən bunu izah edeyim. Bizim məktəblərdə çalışan milli kadrlarımız, hal-hazırda qalan milli kadrlarımızın, yəni 2009-cu il, yəni 5 ildə bundan qabağa söyləsək, 3777, amma belə ümumi desəm, bu saat 2800-ə qədər qalıbdır. 2800-ə qədər milli kadr qalıbdır. Bu 2800-ə qədər milli kadrın 80%-i pensiyoner və pensiyonlu vozrostadır. İndi özünüz təsəvvür edin. Əgər bu 2800-ə qədər hal-hazırda fəaliyyət göstərən Azərbaycan dilli 120 məktəbdə çalışan müəllimlərimizin 80%-i pensiya ala-ala işləyirsə və yaxud da pensiya həddində işləyirsə, bugün sabah pensiya alacaq. Bunların dediyi dəyərsin keyfiyyəti müasir texniki tərəqqinin indiki ərəfəsində dediyi dəyərsin keyfiyyəti ayaqlaşması hansı səviyyədədir və bunlar bu məktəbi nə vaxta qədər işlədə biləcəklər. Dövlətdir, sabah pensiyanı 50 manat artırdı və qərar çıxartdı ki, pensiya alan müəllimlər işdən azaddır. İşdən azaddır. Gürcüstanda Azərbaycan dilli məktəblərin hər birində minimum 10-12 milliyyətcə gücü olan
gürcü kadrları işləyir. Gürcü dili dərsi deyən, tarix dərsi deyən, Gürcüstan tarixi, Gürcüstan coğrafiyası dərsi deyən, bu və ya digər vəzifədə çalışan, onun ki, ortaya hesablanan kadr çalışır. Qalanlar isə Azərbaycanlıdır. Bu Azərbaycanlıların hamısı pensiyalı, dediyim kimi, qərar çıxarılarsa ki, pensiya alan müəllimlər işdən azaddır, onda Azərbaycan dil məktəblərində həmin pensiya alan müəllimlər hamısı işdən azad olanda indi Azərbaycan dilli məktəblərin vəziyyəti necə olacaq? Həyə onda biz qışqırıb deyəcəksə ki, məktəblərimizi niyə bağlayırsan, deyəcək ki, mən bağlamıram. Biz bağlamırıq məktəbin, sizin kadrınız yoxdur. Sizin kadrınız yoxdur, deyəcək. Kadrınızı gətirin, qoyun, işləsin. Bəli. Bizim görəsən, cavan milli kadrlarımız varmı ki, bugünkü günü o 80%-dən artıq olan pensioner müəllimlərimizi əvəz etməyə? Yox. Və sonunda biz niyə yatmışdıq və yaxud da niyə üçün dinməz durmuşduq və yaxud da nə üçün bu haqda biz bir fikir söyləmirik? Təbii ki, bu bir adamın, iki adamın, beş adamın işi deyil. Bu, həmin məktəblərdə çalışan bütün pedagoji müəllim kollektivinin rəhbərlərinin, direktorlarının, müəllimlərinin işidir. Onlarda isə belə bir fikir yaranır ki, biz bugün var iş, hər şey də var. Bu isə gələcəyə baxış, gələcəyə addım, milli məktəblərin gələcəyinin katastrofudur. Bu katastrof gəlib artıq körpünün qırağında durubdur. Və partada çox gözəl çıxış edir ki, biz daha bağlamayacaq məktəbi. Düz deyir, bağlamayacaqlar, amma məktəb öz-özünə bağlanacaq. Necə bağlanacaq? Dövlətin məktəbi bağlanmayacaq. Dövlətin məktəbi yerində qalacaq. Bax, onda milli kadr, gürcü millətinin özünün milli kadrları gəlib oturacaq həmin məktəblərdə və deyəcək, milli kadr burada artıq əyləşib və məktəblərdə fənlərin tədrisi gürcü dilində aparılacaq bütün. İndi gəl görək, onda o gürcü dilində aparılacaq sözünlə. Ramusun konvensiyada Gürcüstan dövlətinin qəbul etdiyi qanunda ki, milli azıqlara bağlı təhsilat dair qanunda, deməli, milli azıqların kompakt yaşadığı yerlərdə məktəblər öz ana dilində olmalıdır, onların milli kadrları yetişdirilməlidir və onların öz dilində ali məktəbi olmalıdır ki, onlar həmin ali məktəbə qəbul olsunlar, dövlət dilindən yanaşı, eyni zamanda öz dilini də mənimsəsin və öz milli məktəblərində dərs desin. Buna bizim bu günləri həmin məktəblərdə çalışan məktəb direktorlarımız, müəllim kollektivləri də çalışan müəllimlər bu məsələyə münasibəti necədir? Heç onların yadına da düşmə belə şey. Bugün onlar işləyir, maaş alır azdan çoxdan, bugün hər şey həll olunubdur. Onlar sabahı düşünmürlər. Amma millətin düşünən beyni müəllimdir. Aparıcı qüvvəsi müəllimdir. Onun inqilabçısı müəllimdir. Onun məktəbini, onun gələcək nəsilli yetişdirib, biri digərini ötürən müəllimdir. Əgər bizim bu günləri, həmin 120 qalan 120 məktəbimizdə çalışan məktəb direktorları, müəllimlər, pedagoji müəllim kollektivləri gələcəyi görmürlərsə, başqası üçün nə ehtiyac var? Bu günlər məktəblərimizdə Azərbaycan dilli uşaqların hesabına gürcü sektorları, gürcü dilində fənlərin tədrisi olan gürcü sektorları fəaliyyət göstərir bir neçə məktəblərdə. Təbii, imperiya daldıqdan sonra bu gürcü dilinin öyrənilməsi haqqında kompakt yaşayan Azərbaycanlılarla bağlı Borçalı bölgəsində, Qaxetiyada böyük miqdarda ilbə-il pullar ayrıldı gürcü dilinin tədrisini istər məktəblərdə, istər ictimaiyyəti öyrətmək üçün. Amma bu günləri o məsələ heç də ürək açan deyil, bunu açıq deyirəm, yəni effektli deyil, effekti də yoxdur, görünmür. Bu tamam başqa bir mövzudur. Gürcü dilini öyrənmək lazımdır. Ona görə ki, bu dövlətin vətəndaşı yaşadığı dövlətin dilini bilməlidir. Bu aksiomadır. Bu qəbul edilmiş qərardır. İstər tez, istər gec ölkədə yaşayan hər bir millət yaşadığı ölkənin dilinə hörmətlə yanaşmalıdır. Dövlətin dilini bilməlidir. Dövlətdə gedən bütün proseslərdən halı olmalıdır. Və eyni zamanda paralel olaraq milli azıq kimi özünün ana dilinin həmişə inkişafını, onun tarixini, coğrafiyasını, onun dinini, dilini, mədəniyyətini saxlamalıdır. Və bu günləri
bizim məktəblərdə kadr məsələsi ona görə problem halını aldı ki, əvvələn birincisi, keçid dövründə bizim Marnaul deyilən bölgədə və Marnaul şəhərində Tiflis şəhərinin 8 universitetinin filialları fəaliyyətə başladı. Bir çox işgüzar uşaqlar millətin uşaqlarını institutda düzəldirəm deyin, gətirdi, oraya sənədini verdi, pullarını aldılar, keçirdilər, biraz da şirinlik aldılar və nəticədə bir qədər müddətdən sonra həmin o institutların filiallarının hamısı özünü doğrultmadı, bağlandı. Bir period, deməli, millətin uşağının 5 il, 10 il arası, minimum 5, maksimum 10 il arası uşağın savadsız qalmasının səbəbi oldu, adı yazıldı, özü dərsə gəlmədi, pullu keçirildi, savadsız və diplom verildi və bu diplom axırda həmin o filialların açan universitetlərin özü akreditasiyadan keçmədiyindən hələ vaxtında onların da aldığı diplomlar sayılmadı. Akreditasiyadan keçə bilmədi və o diplom heç nəyə yaramadı. Yəni bir tərəfdən deməli millətin soyuldu, təhsil haqqı alındı, ailənin maddi vəziyyətinin gərgin vəziyyətə qaldı ki, uşağımı oxuduram, təhsil keçirirəm və nəticədə həmin uşaq diplomu sayılmadı, uşaq savadsız qaldı və həmin o filiallar da bağlandı. Bir növ, bir müddət bizim Bolçalı deyilən bölgədə, Gürcüstanda azərbaycanlıların uşaqları, bir çox işgüzar adamlar deməli bu istiqamətdə meyilləndirdilər və nəticədə onların hamısı nəticəsiz qaldı. İkinci bir tərəfdən zaman dəyişdi, Tiflisdə yeni variantda universitet adından bir sıra mərkəzlər, o cümlədən Mimuna deyilən bir universitet açıldı. Həmin işbaz adamlar, indi də valideynlərin uşaqlarını həmin Mimunaya cəlb etdi, oraya yığışırdı, pullarını aldı, pullarını keçirdi, oraya təhsil haqqı və axırda da o universitet özünü doğrultmadı. Sən təsəvvür edirsiniz ki, deməli, bu millətin başına nə oyun açılır? Ya bu işbaz adamlar, o şirini yıxşıran uşaqlar gətirib düzəldən adamlar dövlət tərəfindən, müəyyən qurumlar tərəfindən idarə olunur ki, siz belə addım atın, bu millətin başına oyun açılsın. İliyi, bu millətin başı yenə açıq deyirəm ki, yenə Alimiyevdir, Sovet imperiyası dağılıbdır, artıq bir 30 il keçir, bu 30 ilə yaxın bir müddətdə biz yenə alimamışıq ki, biz necə addım atmalıyıq və gələcəyə necə baxmalıyıq. Millətin özü əgər dövlətin qanunundan düzgün istifadə edib addım ata bilmirsə, o millətin özü günahkardır. Və bu günləri bizim özümüz, bu Gürcüstanda yaşayan azərbaycanlılar təhsillə bağlı özümüz böyük günahkarıyıq. Bunu açıq qəbul edirik. Bunu da şəxsiz qəbul edirik ki, biz özümüz günahkarıyıq. Sağlam düşüncəli, sağlam əqidəli olan ziyalılarımız dövlətin qanun qaydasını qarşısına qoyub, bir yerə yığılıb, tam mənada dövlətlə bağlı dövlətin özünün nümayəndəsinin, rəsmi, hüquqi statusu olan rəhbərlərinin iştirakınla bu məsələlərə rəvac vermək istəmirlər. Burada yenə bizim özümüzün bir növ milliyyətimizə xas olan mənəm bugün bu kreslədə oturmuşam, mən deyən məni qudalamasın, qalan işlə mənim nə işim var, eləcə kim nə edir, nə etsin? Yox, bu nəticə yaxşı nəticə vermir. Və mən açıq deyirəm ki, təbii ki, mən məcazi mənada parta cənablarının Gürcüstanda Azərbaycan dili məktəblərin 120 məktəbini bağlamayacaq, deyir ki, qəti olaraq bağlanmayacaq. Mən buna bir tərəfdən inanıram, bağlanmayacaq. Ona görə bağlanmayacaq ki, can sağlığı olsun, gələcəkdə, yaxın gələcəkdə pensiyayla əgər artım olsa və statistikalar, dövlət statistikasında qərar baxacaqla da, yəqin ki, o sahə adamları ki, pensiyonerlərdən artıq uzaqlaşmaq lazımdır, cavan kadrları yetişdirib onları işinə təmin etmək lazımdır. Təbii ki, Gürcüstanda ən çox cavan kadrlara yer verilir. Belə olan halda bizim məktəblərdə 80 yaşında, 70 yaşında olan milli kadrlarımızın işləməyə ehtiyacı qalacaq? Yox. Və məktəblərimiz bağlanmayacaq, həmin o pensioner müəllimlərin hamısı pensiyasını gedib alıb öyrədə oturacaq və yerinə isə digər millətlərin kadrları gələcək və gələndə də tədris planına
tədris planına aid olan, milli tədris planına aid olan tədris fənləri gürcü dilində keçiriləcək. Və nəticədə milli məktəblər dövlət dilində bütün keçirilməyə başlayacaq. Bu günləri bizim məktəblərdə bəyəklər xatırlatdım ki, gürcü sektorları fəaliyyət göstərir. Təxminən bir bundan qabaq Avropa Şurasının şərq tərəfdaşlığı adı altında bir layihə əsasında qeyri-hökumət təşkilatlarının nümayəndələri Gürcüstana səfər etdi. Yəni, başqa-başqa ölkələrin, Avropa ölkələrinin yaxın şərq Azərbaycandan Gürcüstan bir neçə dövlətin qeyri-hökumət təşkilatları səfər etdi və bir qrup halında Azərbaycan bölməsində, Azərbaycan sektorunda, yəni Gürcüstanda yaşayan Azərbaycanlıların məktəblərinə də baş çəkdilər. O cümlədən bizim Ağ Təhlə Məktəbi Qardaban rayonundə mən özüm oralı olduğumdan və rəbə bildim ki, xahiş etdim ki, biz o məktəbə gedək. Biz getdik məktəbə. Çox çətin də olsa məktəb direktoru gürcüdür. Və bir 10-15 nəfər müəllim yığışa bildi. Yəni, burada da bir məna var idi ki, bu gələnlərdən ünsiyyətdə olunması. Və orada belə bir sual ortaya çıxdı ki, burada Azərbaycan dilli məktəbdirsə, gürcü dilində olan sektor fəaliyyət göstərir, sual verildi. Bəli, direktor deyil, sual verdi ki, cavab qaytardı ki, bəli, fəaliyyət göstərir. Orada Rumıniyadan gələn qeyri-hökumət təşkilatının nümayəndəsi dedi ki, burada həmin o gürcü sektorunda milli azlıq olan Azərbaycanların özünün ana dili dərsi keçirilir mi, yoxsa keçirilmir mi? Dedi ki, keçirilmir. Siz təsəvvür edirsiniz mi ki? Deməli, Azərbaycanın uşaq gürcü sektorunda oxuyur, xatiyyə bu, özünün ana dilini, ana dil ədəbiyyatı keçmək üçün 2 saat, 5 saat dərsi orada salmayıblar ki, bu uşaq tam asimiliyyəs olsun, gürcü dilində olsun. Və bunun ideologiyası gürcü dilində geçsin. Özünün milliliyindən çıxsın. Bu isə heç bir qanunda yoxdur ki, hər hansı bir millətin uşağını sən başqa bir dildə öyrədəsən, oxudasan və özünün milliyindən tam mənada onun genetik kodundan, genetikasından təmiz ayırasan. Bax, bunun özü heç asimiliyyəsi yox, bunun özü birbaşa diskriminasiyadır. Və çox narazı oldular bu gələn nümayəndələr. Deməli, bizim Gürcüstanda, Azərbaycan məktəblərdə açılmış sektorlarda millətin özünün ana dili dərsi keçirilmiyor. Bu proses indi yox. Bu proses elə Sovetin dövründə, Kaspi rayonunda, Ferma kəndində oradan başlayıbdır. Və bir gün də həmin o kətdə çalışdılar ki, heç olmasa öz ana dilində həftədə 2 saat dərs keçirsin. O da hələ mümkün olmadı. Amma əfsuslar olsun ki, bu günlər gözümüzün önündə, bizim özümüzün hamımızın da şapdı bura-bura, gürcü sektorunda uşağımızı oxudaq deyirik, amma öz ana dilimizdə orada 2 saat dərs keçirilmir. Və özümüzü hara aparırıq, hara gedirik və hansı vəziyyətə düşürük. Və sonra deyir ki, biz niyə bu vəziyyətə düşdük, biz millət niyə bu hala qaldıq? Niyə bu hala qaldıq? Göz önündədir. İşləyən başlar, otursun, fikirləşsin. Mən dövlətin qanununa, dövlətin verdiyi bu və digər məsələlərə ziddi öyrəm. Əksinə, mən dövlətin tərəfində olub dövlət idarələrindən işləyirəm. Məsələn, mən Maarif qəzetində son nümrələrin birində, baş məqalə birinci səhifədə belə bir yazı verdim. Gürcü dili dövlət dilidir. Gürcü dilinin əhəmiyyəti, gürcü dilinin tarixi, gürcü dilinin haqqında dahilərin dediyi sözlər və gürcü dili nə üçün biz öyrənməliyik bu günləri, o haqda mən geniş bir səhifəlik yazı verdim və bunu geniş kütlə oxucusu, bu cümlədən Gürcüstanda olan 120 məktəbə o qəzet verilir və həmin qəzeti birinci səhifəsində bütün müəllimlər, müəllim kollektivi oxudu. Yəni, mən dövlətimizin ərazisində olan bütün etnik millətlər üçün, o cümlədən Azərbaycanlılar üçün nə qanun verir, mən o qanunun tərəfindəyəm və o qanunun müdafiəçisiyəm və o qanunun həmişə təbliğ olunması mövqeyindəyəm. Amma bunun digər tərəfində isə milləti gözümüz görə-görə, əldə qanun ola-ola, bu qanunların ikisi bir-birinin əksinədir. Yəni, Gürcüstan dövlətinin deməli, qəbul etdiyi ümumi təhsil haqqında qanunla, deməli, beynəlxalq qanun, Ramonçin konvensiya, yəni Çərçivə Konvensiyasının milli azlıqların haqqının təhsilat dair qəbul etdiyi qanun bir-birinin əksini təşkil edir. Bu qanun, yəni beynəlxalq qanun olan Çərçivə Konvensiyası qanunu ölkə daxili ümumi təhsil haqqında olan qanundan bir il sonra çıxıbdır və bir il sonra təsdiqlənibdir. Biz Gürcüstan vətəndaşıyıq, Gürcüstan dövlətinin qanunçularına təbiyyik və Gürcüstan dövlətinin həmişə mövqeyində dayanmışıq. Amma bu mövqeydə biz özümüzün dövlət əsas qanunların çərçivəsi daxilində özümüzün milliliyimizə daxil olan dilimizi, mədəniyyətimizi, məktəblərimizin vəziyyətini
bu və digər formada bütün istiqamətlərdə çalışıb biz qanun əsasında saxlamağı hər bir Azərbaycanlı vətəndaşın borcudur və burada heç bir əks təbliğat və əks fikirlik yoxdur. Sadəcə o anlaşılmazlıqların düzgün dövlət çərçivəsi, dövlət qanunları əsasında istiqamətləndirilib dövlətin strukturlarından tələb etmək lazımdır. Sağ olun, növbəti görüşə qədər.